mən təvəkkül əhliyəm yoxsa yox? Bunun bilməyin sadə meyarı budur ki, sən nə qədər həyatında Allahın buyurduqları ilə əməl edirsən, Allahın buyurduqlarına təslimsən. İstər sənin həyatında xoş hadisələr olsun, istər mənfi hadisələr olsun. Sən nə qədər çalışırsan, bu hadisələrdən Allah istəyən kimi çıxasan. Allah istəyən kimi çıxmaq olur Allaha təvəkkül. Demək, təvəkkülün mənşəyi Allahın hökmlərinə mərifətdir. Allaha mərifətdir. Mərifət üstə getdikcə, ilahi mərifət insanda formalaşdıqca onda təvəkkül anlayışı ifadə edir. Bu barədə Həzrət Peyğəmbərdən bir hədis var. Hədisin məzmunu budur ki, Həzrət Cəbrail əleyhissalam ona təvəkkülün mənasını ifadə edir ki, təvəkkül həmən elm və mərifətdir. Yalnız və yalnız biləsən ki, hökmlər Allahdandır. Allahın buyurduqları doğrudur. Başqalarının, məxluqların buyurduqları doğru və sənin üçün faydalı deyil.